Real intervjuda COVID-19 əleyhinə vaksinlərin ölkələr arasında bölgüsü məsələsinə toxunacağıq. Bu işə cavabdeh olan COVAX üzv ölkələrin vaxtında vaksinlərlə təmin olunmasına, vaksinlərin ölkələr arasında ədalətlilik və əlçatanlıq prinsiplərinə əsasən bölüşdürülməsinə götürdüyü öhdəliyi yerinə yetirə bilmir. Varlı ölkələrə lazım olandan çox vaksin satılır və COVAX layihəsi çərçivəsində vaksinlərin satışına nəzarət həyata keçirilmir. Nəticədə COVAX öhdəliyindən irəli gələrək üzv ölkələrin vaksinlərlə təminatını vaxtında və yetərincə həyata keçirə bilmir. Belə olan halda COVAX təşəbbüsü əhəmiyyətsiz görünür. Əhəmiyyətsiz bir qurum bizə lazımdırmı? Suallarımızı Millət Vəkili Parlamentin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyevə ünvanlayacaq. Xoş gəlmişsiniz Musa müəllim. Xoş gördük. Musa müəllim, deməli Prezident İlham Əliyev Azərbaycanın təşəbbüsü ilə keçirilən BMT Baş Assambleyasının COVID-19-a həsr olunan iclasında bu vaksinlərin ədalətlik prinsipi ilə bölünməsi məsələsinə toxundu. Lakin təəssüflər olsun ki, dünya ölkələri bu ədalətlik prinsipi dünya ölkələrində o qədər də aktual deyil və bu səbəbdən də və bu ədalətsiz bölgü səbəbindən bəzi kasıb ölkələr, səhiyyə sistemi zəif olan ölkələrə vaksinlər vaxtında çatmır və demək olar ki, çatmır. Yəni nəinki vaxtında, demək olar ki, çatmır. Bu da insanların təhlükə ilə üz-üzə qalmasına səbəb olur. Ümumiyyətlə bax COVAX-ın belə qərəzli vaksin diplomatiyası həyata keçirilməsi səbəb nədir və problemi necə aradan qaldırmaq olar? Buyurun. Ümumiyyətlə onu söyləyək ki, bir ildən çoxdur artıq bütün dünyanı koronavirus 19, COVID-19 pandemiyası narahat edir, məşğul edir və dünyadakı bütün güclər demək olar ki, bu mübarizəyə yönəlibdir. Burada müsbət tendensiyalar da var. Təəssüf olsun ki, mənfi meyillərdə biz müşahidə edirik. Bu mənfi meyillər təkcə deməli, COVID-19 əleyhinə vaksinin istehsalı və paylaşması ilə bağlı deyil. Eyni zamanda digər tibbi xidmətlərin göstərilməsi, digər dərman preparatlarının koronavirusun müalicəsində və profilaktikasında istifadəsində əlçatanlığın təmin olunması, humanitar yardımların bölünməsi və bu beynəlxalq bəlaya qarşı, ümumbəşəri bəlaya qarşı beynəlxalq güclərin birləşdirilməsi təşəbbüslərinə ya soyuq münasibət, ya negativ münasibət olmağını biz zaman-zaman müxtəlif ölkələrin və müxtəlif birliklərin fəaliyyətində görürük, izləyirik. Və çox sevindiricidir və bizim üçün qürur duyuran bir haldır ki, koronavirusla mübarizədə bütün beynəlxalq güclərin birləşdirilməsi təşəbbüsü ilə ilk dəfə Azərbaycan Prezidenti Cənab İlham Əliyev çıxış elədi. Hələ Türk dünyası ölkələrinin Türk Şurası zirvə toplantısında, ondan sonra qoşulmama hərəkatının zirvə toplantısında hər ikisini Azərbaycan sədirliyə edirdi və Azərbaycan prezidenti hər iki toplantıda bu ümumbəşəri bəla ilə bir ümumbəşəri də mübarizə aparmağın vacibliyini söyləmişdi və ilk dəfə də bu təşəbbüslə biz həm Ümumdünya Səhiyyə Təşkilatına müraciət elədik, həm BMT-yə müraciət elədik və sizin söylədiyiniz kimi ötən ilin dekabrın 3-4-də məhz Azərbaycan Prezidentinin təşəbbüsü ilə BMT-nin xüsusi sessiyası çağırıldı. Həmin sessiyada da Cənab Prezident öz çıxışında bir daha vurguladı ki, COVID-19 ilə mübarizədə ədalət prinsipi öndə olmalıdır. Kasıb və varlı ölkə prinsipi olmalı deyil. Yoxsul ölkələrə dəstək göstərilməlidir. Humanizm prinsipi önə çıxmalıdır. Və Azərbaycan humanizm prinsipində yenə də ilk nümunə göstərənlərdən biri oldu və iki dəfə, hər dəfə 5 milyon dollar olmaqla Ümumdünya Səhiyyə Təşkilatına məhz kasıb ölkələrə dərman vasitələri göndərilməsi üçün, o cümlədən COVID-in profilaktikası üçün lazım olan ləvazimatların alınması üçün Azərbaycan öz yardımı göstərdi. Bundan başqa isə Azərbaycan 30-a yaxın ölkəyə bu və digər şəkildə humanitar yardım etdi və bundan sonra da Cənab Prezident söylədi ki, biz yenə də öz imkanlarımız daxilində koronavirus pandemiyası bitənə qədər biz bu humanist aksiyamızı davam etdirəcəyik. Və sizin söylədiyiniz kimi Cənab Prezident həm BMT-nin o yüksək kürsüsündən, eyni zamanda Azərbaycan daxilində bir neçə özünün keçirdiyi görüşlərdə və sonuncu olaraq tarixi mən deyərdim, adlandırardım o Cənab Prezidentin 4 saatlıq dünyanın 60-dan çox belə deyərdim ölkəsinin tanınmış jurnalistlərinə verdiyi müsahibəni və o müsahibədə də bir daha Cənab Prezident bu məsələnin üzərinə gəldi ki, ədalətsiz mövqelər var və biz ədalətsiz mövqədə yoxsul və
varlı ölkələr arasında fərqləri görürük və bu birbaşa COVAX təşəbbüsünün şübhə altına gəlməsinə, lazımsız olmasına və bəlkə də zərərli olmasına gətirib çıxara bilən bir addımdır. Bu, deməli, meyillərə son qoyulmaq lazımdır. Ədalət prinsipi əsas götürülməlidir. Zəngin ölkələr, məsələn, Kanada kimi zəngin ölkə, Cənab Prezident birbaşa bu ölkənin adını çəkərək göstərdi ki, öz ehtiyaclarından 4-5 dəfə artıq vaksin sifariş edib, pulunu ödəyib. Amma, deyək ki, Cənubi Afrika ölkələri hələ də vaksin almayıblar. Cənubi Afrika ölkələrinin cəmsi son vaxt, son günlərdə 600 min dozada vaksin gedib. Bu, heç bir kiçik ölkənin onda birinin, deyək ki, ehtiyacını ödəmir. Amma, deyək ki, Kanada 150 milyon doza sifariş edibdir, onun bir çoxusunu da alıb. Ehtiyatına yığır ki, sabah lazım olarsa bunu da istifadə edin. Və sabaha qədər bugün o ölkələr nə etməlidirlər? Kasıb yoxsul ölkələr nə etməlidirlər? Hansı ölkələrin ki, pulu yoxdur, gücü yoxdur, o şirkətlərlə danışmaq imkanları yoxdur? Nə etməlidir? Bu, qonşu Gürcüstan götürək. Məsələn, qonşu Gürcüstan, belə dərdim də, Avropa qərb meyillərinə, Amerikanın özünə də çox yaxın bir ölkə olmasına baxmayaraq, amma Gürcüstana soyuq münasibət var. Və hələ bu günə qədər də baxmayaraq ki, ilin əvvəlinə söz vermişdi COVAX ki, Gürcüstanı Pfizer peyvəndi ilə təmin edəcək, bu günə qədər də verməyib və müxtəlif bəhanələr gətirilir. O bəhanələrində heç bir əsası yoxdur. Amma Azərbaycan yenə də cənab prezidentin, belə dərdim, uzaq görən və düzgün, eyni zamanda müxtəlif şaxəli siyasətinin biz burada da yenə də öz müsbət nəticəsini görürük. Artıq biz koronavirus vaksinini almışıq. 300 mindən çox vətəndaşımız artıq vaksinasiya olunubdur. Çox uğurla vaksinasiya gedir. Amma buna baxmayaraq, biz digər şirkətlərdə də, o cümlədən də üzv olduğumuz COVAX təşəbbüsü ilə də müqavilə bağlamışıq. Amma çox təəssüf olsun ki, COVAX təşəbbüsü öz öhdəsinə düşən müqavilə şərtlərini bu günə qədər yerinə yetirməyib. Biz Moderna, Pfizer və AstraZeneca şirkətlərinin də istehsal etdiyi vaksinləri almalıydıq və bu günə kimi də COVAX-dan gözləyirik. Amma bizim də koronavaksla bizim müqaviləmiz olmasaydı, biz də Gürcüstan və digər ölkələr kimi bu çətin vəziyyətdə qalacaqdı. Amma sual olunur və onda bu COVAX təşəbbüsü nəyə lazımdır? Yaxşı, biz bura üzv olmuşuq, bircə fəaliyyət göstəririk. Lazım olsa üzvülük haqqında yəqin ki, burada müəyyən detallar var. Onlar da biz öhdəliklərimizə uyğun hərəkət edirik. Amma niyə yerinə yetirmirsiniz? Məqsəd nədir? Buna görə də burada da görünür müxtəlif maraqlar var və bu maraqlar təkcə maliyyə ilə bağlı deyil. Və bəzilər, ekspertlər izah edir ki, bu güya COVAX təşəbbüsünün iştirakçılarının mı, təşkilatçılarının mı səriştəsizliyinə irəli gəlir. Mən düşünmürəm bu səriştəsizlik söhbətidir. Çünki COVAX təşəbbüsü Qavi deyilən bir aliansın çərçivəsində yaradılıbdır. Qavi də 2000-ci ildən fəaliyyət göstərir və dünyada əsasən uşaqların peyvəndlənməsi ilə məşğul olan böyük peyvənd şirkətlərinin ətrafında birləşdirdiyi bir təşəbbüsdür. Heç də düşünmürəm onlar səriştəsiz. Amma burada görünür, xoş olmayan niyyətlər var, arzu olmayan niyyətlər var. Bu da yenə cənab prezidentin söylədiyi kimi bir beynəlxalq ədalətsizlikdir, antihumanist addımlardır və belə addımlar həm COVAX-ın özünü, həm onun daxil olduğu CEPI deyilən koalisiya var, o koalisiyanı, Qavi deyilən təşəbbüsü, belə ayansı, o cümlədən Ümumdünya Səhiyyə Təşkilatının, çünki bunlar Ümumdünya Səhiyyə Təşkilatının çətiri altında, bəlkə də dərdi əlaqələndirilməsi altında fəaliyyət göstərir. Bunların hamısını şübhə altına qoyur və ehtimatsızlıq yaradır. Musa müəllim, COVAX Azərbaycanın Çindən vaksin aldığını əsas gətirərək gecikdirdiyini bildirib Azərbaycana olan vaksin. Ümumiyyətlə, bu yanaşma nə dərəcədə doğrudur? Tamamilə məntiqsiz bir yanaşmadır. Bəs mən Çindən almasaydım da, səni gözləsəydim nə olacaqdı? Və Gürcüstan da Çindən almayıb ki, və Gürcüstana niyə vermirsən? Cənubi Afrika ölkələri Çindən almayıb, yəni ümumiyyətlə Afrika qitası Çindən almayıb, bəs onlara niyə vermirsən? Bəs Kanadada Çinlə də, o bir şirkətlərində müqaviləsi var, bəs onda uraniyəsən lazım olandan 4 dəfə, 5 dəfə artıq dozada verirsən. İkinci axı bizim müqaviləmiz varsa, o müqavilə şərtlərini biz yerinə yetiririksə, zamanında sən o şirkət, mənim hansı fəaliyyət göstərməyim nasıl olmayaraq,
Ve bizim müqaviləmizdə göstərilmir ki, mən Çinlə müqavilə bağlamayacağım, ya şirkətlərlə müqavilə bağlamayacağım, ya Rusiya ilə müqavilə bağlamayacağım. Bu dövlətlə təşkilat arasında olan. Bunun buna bir aidiyyəti yoxdur. Bunlar sadəcə bəhanələrdir və bu bəhanələrin heç bir əsası yoxdur. Yenə də deyirəm, burada çox ədalətsiz bir prinsip var və burada belə deyərdim ki, bir təhlükəli də bir meyil var. Hansı ölkələrə ki, çatmayıbdır vaksin, yenə də çatmayacaq. Onların başqa şirkətlərə çıxışı yoxdur və əgər üçüncü dalga, dördüncü dalga gələndə bu ölkələr nə edəcəklər? Birinci növbədə bu insanları həddən artıq kasıblaşdırır. Çünki bu xəstəliklə mübarizə olduqca çoxlu vəsait tələb edir. Həm dövlət üçün, həm vətəndaşın özü üçün. Eyni zamanda xəstələnmə halı baş verirsə, tək bir halda olmur. Xəstələnən ətrafında ən azı 8-10, bəzən görürsən 200-ə yaxın hətta deyirlər, insanı yoluxdurma ehtimalı yaranır. Və bu da həm kasıblıq, həm xəstəlik, ağırlaşma və ölümün sayının artmasına gətirib çıxarır. Bunlar da arzu olunan bir şey deyil və ümumiyyətlə, Dünya Səhiyyə Təşkilatının təşəbbüslərini şübhə altına qoyan bir addımdır. Və burada heç də korporativ maraq, heç də bunların şirkətin özünün pul qazanmaq marağı, maddi maraqlar qətiyyən öndə olmalı deyil. Onsuz da onlar odan küllü miqdarda, milyardlar, trilyardlarla vəsait pul qazanacaqlar o satışda. Amma bunu ədalətli satmaq lazımdır. Və bir də bir məsələ var axı, bəzi ölkələrə fərqli qiymətlər təklif olunur. Tutaq ki, kasıb yoxsul ölkələrə müəyyən qədər fərqli qiymətlər görür, bununla da bağlı ola bilər. Musa müəllim, COVAX, yəni belə ədalətsiz yanaşmasına, COVAX-ın belə ədalətsiz yanaşmasına Ümumdünya Səhiyyə Təşkilatı da göz yumur. Yəni nəzərə alsaq ki, COVAX-ın nümayəndələrindən biri də həm də Ümumdünya Səhiyyə Təşkilatı və siz qeyd etdiniz ki, bu təşkilatlar, bu təşəbbüslər Ümumdünya Səhiyyə Təşkilatının çətiri altında birləşir. Buna nə demək olar? Bundan o da demək olar ki, Ümumdünya Səhiyyə Təşkilatı da özünün, mən deyərdim ki, indiyə qədər koronavirusla mübarizədə tamamilə müsbət bir imic qazanıbdır və doğru addımlar atıbdır. O cümlədən də bir çox ölkələrlə, o cümlədən Azərbaycanla çox məhsuldar, faydalı əməkdaşlığı olubdur. Amma bu cürə gedişinə, bu deməli, ədalətsiz, antihumanist təşəbbüslərə göz yummaqla, qarşısını almamaqla və bir qədər bicanəlik göstərməklə Ümumdünya Səhiyyə Təşkilatı da özünün nüfuzunu itirə bilər və bu təşkilatın gələcəkdə hansı şəkildə mövcud olub olmamasına qədər bir belə dərdim təşəbbüslərə gətirib çıxara bilər. Və bütövlükdə Ümumdünya Səhiyyə Təşkilatı ən azı izahatlar verməlidir. Ən azı açıqlamalar verməlidir. Necə ki, koronavirus pandemiyası başlayanda ilk aylarda dəfələrlə bu təşkilatın ekspertləri müxtəlif ölkələrdə oldular. Müxtəlif ölkələrə öz təşəbbüslərini, təcrübələrini yaydılar və briefinglər keçirdilər. Ümumdünya Səhiyyə Təşkilatının sədri dəfələrlə, baş direktoru da idi, dəfələrlə özü müxtəlif təşəbbüslərlə çıxış elədi. Bu günləri biz onların heç birini görmürük faktiki olaraq. Yəni, peyvənd kəşf olundu deyin, bütün bu proseslər dayanmadı axı. Və bunların da bu təşəbbüssüzlüyü axırda bütövlükdə bu təşkilatın nüfuzdan düşməsinə gətirib çıxara bilər və biz də bunu heç arzulamırıq, çünki biz bu təşkilatla həmişə faydalı və belə dərdi partnyor əsasında münasibətlər bəsləmişik, gözləmişik və yenə deyirəm, cənab prezident İlham Əliyev ilk dəfə olaraq bir dünya lideri kimi bütün dünyaya BMT kürsüsündən bütün bunları öncədən bəyan etmişdi ki, münasibət ədalətli olmalıdır, münasibət humanist olmalıdır, yoxsul ölkələrlə varlı ölkələr arasında fərq qoyulmamalıdır. Əgər fərq qoyularsa belə, yoxsul ölkələrin xeyrinə verilməlidir bu qərar. Çünki varlı ölkələr müxtəlif yollarla imkanları var ki, o vaksinləri əldə edə bilərlər. Siz bayaq qeyd elədiyiniz kimi, hələ pandemiyanın geniş vüsət aldığı bir vaxtda Prezident İlham Əliyev Ümumdünya Səhiyyə Təşkilatına yardım edib və halbuki həmin vaxtı bir çox inkişaf eləmiş ölkələr bu təşkilatdan üz döndərmişdi. Və belə olan təqdirdə bu təşkilatın, COVAX-ın belə deyə, Azərbaycana və Gürcüstana belə ögey münasibət bəsləməsinin səbəbi nədir? Səbəbini mən düzü əlimdə elə bir məlumat yoxdur və argumentsiz də danışmaq istəmirəm. Səbəb ümumi bir səbəb ola bilər ki, yəni bu yenə də deyirəm, böyük nüfuzlu zəngin ölkələr ki var, o şirkətlər də ki, o ölkələrə bağlıdırlar. Yəqin aldıqları böyük sifarişlə bağlıdır, böyük həcmdə sifarişlə bağlıdır.
Ve bir de gelecekte eğer bu koronavirüs pandemiyası ilin sonuna kimi uzanarsa biz gelecek hansı ağırlaşmalar mı ortaya çıkacak, hansı teşebbüsler ortaya çıkacak, biz onları müşahede etmeliyiz. Ama bu tek Azerbaycan'a ve Gürcistan'a değil, ümumiyyətlə inkişaf etmekte olan ve az inkişaf etmiş, orta gelirli ve orta gelirden aşağı olan bütün ülkelere münasibetle belədir. COVAX'ın yalnız yüksek inkişaf etmiş devletlerin maraqlarını önə çəkib, onların maraqlarını təmin edir. Mən bilmirəm, indi onlar da bura pul ödüyor. Heç kəs pulsuz almayacaq. Ama burada görünür bu şirkətlerin həmin ölkələrlə başqa və daha sonraki belə deyərdim, etaplar üçün nəzərdə tutulan planları da var. Onu mən deyə bilmirəm. Ama hər halda bu ikili standart görünür və bu ikili standart da həm COVAX'ın özünü, həm Dünya Səhiyyə Təşkilatını nüfuzdan salan adımlardır. Və beləliklə bu davamı etsə, elə bir çox ölkələr ola bilsin COVAX təşəbbüsündən çıxar, fərdi qaydada digər şirkətlərlə müqavilələrin bağlayıb öz vaksinasiya problemini həll edə bilərlər. Və COVAX bir təşəbbüs olaraq, belə deyərdim, iflasa uğraya bilər. Musa mənim, çıxış yolu kimi bunu qeyd eləmək olar ki, COVAX məsələn peyvənd istehsalçısı olan ölkələrə təzyiq eləsin ki, onlar belə deyək, qədərindən artıq vaksin satmasın həmin ölkələrə, məsələn inkişaf eləmiş ölkələrə. Məsələ odur ki, bunu eləməlidirlər, əslində bölməlidir. Əslində COVAX'ın özü ilə ona görə yaranmışdı ki, ədalətli bir bölgü aparsın, əhali sayına görə bölsün və ehtiyac sayına görə bölsün, xəstələnmənin dinamikası sayına görə bölsün. Burada müxtəlif parametrlər. Amma biz bunların heç birini görmədik. Ancaq gördük ki, zəngin ölkələrə daha çox, hətta qədərindən artıq dəfələrlə artıq verilir. Digər ölkələr isə müxtəlif bəhanələrlə öhdəliklər yerinə yetirilmir. Yəni Gürcüstanın misalında mən dedim ki, bu ilin əvvəlində bunlar Gürcüstana vaksin belə dərdim artıq verməli idilər. Hələ artıq 3-cü ay başlayır. Gürcüstan hələ də vaksin ala bilməyibdir. Ona görə də mən hesab edirəm ki, beləlik bu gedişlə davam eləsə, ilin elə 1-2-3 ayda belə davam eləsə, o üzv olan 172 dövlətin bir çoxu buradan çıxacaqdır və bir COVAX təşəbbüsü artıq bir təşəbbüs olaraq da iflasa uğrayacaqdır. Yalnız o inkişaf etmiş ölkələr də özünə lazım olan qədərindən artıq vaksin alandan sonra onların da COVAX'a bir ehtiyacı qalmayacaqdır. Bu mənada hesab edirəm ki, bax, əslində bu dərd, bəla, problem insanları daha çox birləşdirməlidir. Qüvvələri daha çox birləşdirməlidir. Bütövlükdə dünya bu bir fəlakətdir. Və bütövlükdə bu dünya elə bir alov yanırsa, burada mən kənarda durum, məni yad tutmayacaq söhbəti yoxdur. Və bundan görə də burada bir ədalətli bir münasibət olmalıdır ki, bu biz dünyamızı bir yerdə qorumalıyıq, bəşəriyyəti bir yerdə qorumalıyıq. Burada zəngin, kasıb, ya dərisinin rənginə görə, ya sosial mənsubiyyətinə görə, ya özünün maddi rifahına görə ölkələr seçilməli deyirlər. Və bu ədalətsizliyi də görəndə təbii ki, o ədalətsizliyə uğrayan devlətlərin içində də bir daxili bir etiraz yaranır, inamsızlıq yaranır, dünya birliyinə və belə dərdim bu nəhəng təşkilatlara qarşı da bir öcəklik, bəzən hətta ola bilsin ki, onlara qarşı bir aqressiya da yarana bilər. Və biz, bunlar heç bir arzulanan məsələ deyil. Mən yenə qayıdıram Cənab Prezidentin sonuncu mətbuat konferansında qoyduğu, qaldırdığı məsələlərə ki, burada ədalət prinsipi əsas prinsip olmalıdır. Və Azərbaycan da həmişə bu koronavirus başlayandan Cənab Prezidentin şəxsində bütün tədbirlərdə ədalət prinsipini önə çəkib. Burada varlıq kasıb söhbəti olmaz. Allah hər kəsi Allah yaradıbdır və hər kəsə də Allah o ömrü qisməti veribdir. İnsanların haqqı yoxdur ki, o Allahın yaratdığını qarşı geçsin. Bu mənada, əgər biz istəyirsək dünyamızda ədalət olsun, haqq olsun, barış olsun, sülh olsun, insanlar bir-birinə qarşı agresiv olmasınlar, dost münasibət olsunlar, belə şirkətlər belə anda nəinki öz şəxsi və maddi maraqlarını, korporativ maraqlarını güdməlidir. Belə hallarda əksinə onlar bir mecenat, xeyriyyəçilik fəaliyyəti ilə məşğul olmalıdırlar, yoxsul ölkələrə daha çox mən deyərdim ki, o bölgədə pay verməlidirlər. Yoxsul ölkələrə daha ucuz qiymətlə satmalıdırlar. Humanitar aksiyalar təşkil etməlidirlər. Biz təəssüf ki, bunu görmürük. Bu koronavirus pandemiyası başlayanda ilk aylarında Ümumdünya Səhiyyə Təşkilatı yaxşı bu təşəbbüslərlə çıxış elədi. Və amma sonrakı dövrlərdə biz təəssüf ki, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən də bu təşəbbüsləri görmürük. Amma arzu edərdik ki, belə humanist təşəbbüslər həmişə öndə olsun.
Təşəkkür edirəm Musa çox, çox sağ olun. Qonağımız Millət Vəkili, Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev idi. Biz vaksinlərin ölkələr arasında ədalətsiz bölgüsündən və bu məsələyə birbaşa cavabdeh olan COVAX təşəbbüsünün əhəmiyyətini itirməsindən danışırdıq. Görüşənədək.